köp kısımlık razvedke eseri sırlık katıl. Yığın ayağılışıp sakçılar keçimi keçe cabalık işleşke atlandı. Ula keçimi keçe yol çarlaşını küçe etti. Xalıqnın omalıqı üçün tınımsız hizmet kılışını davamlaştırdı. Əsəd xizmətidən doklat yazıp olup, onu başlıqı tapşırıp verip Əsqərinin yeni fikirdi. Əsqər karvatı uxlavatqan idi. Əsədnin onu oyğatqısı bulmuşsa mı, moşu xizmətinin ehtiyacı üçün onu asla noqdi. Əsqər içtik gözünü içip Əsədni ködi və yenik birini tınıp. Vay vay başlıq, limandıq şəhbim çıxamay olvastıdək payda bulsuz deymə. Nimə, bu deyilirdi ki, qumandar seni bəkli qoqdu etkə oxşumamda. Nimə çiçiçiysə? Bu öbləx. Dedi onun pişanısı ki noqum. Əsqər bir nəçini yötülüb etkəndin ki. Doklatiniz bu oğa axışmam səs. Üyünüzgə qaytmay nem minin yatqamda tımsıqlab yürüysəs. Ət, səhərdə yolu çıxıməz. Mən uyğu verib gilək. Səhərdə yolu çıxışının təyərliğini puhtı qiləb, mini saxlabdar. Əraz, keçdi səgəkrək yat. Bir əyş popqan mısın yenə? Əsəd onu əsqər tıp qoyub çıxıb gətdi. Əsəd çıxıb getişigə Əsqər hayran bolub. Tova. Bu başlıqı nem boğandı? Oran bir tatlı uyğuğu manganda. O şundaq dəpla, yəni özünü karavat qıtaşlıb, çalı qağın uyğusunun axırını davamlaşdırdı. Əsəd idarının maşinisini həydəb, idar dərvasından çıxdı. Ətrafını koç çıraqlarının yarqın çulası yoğurtqan bulub, bu soğuk keçidə adəmləmi, maşinləmi şalalıb qağan idi. Pəqatla yol çarlavatqan saxçı maşinlərinin avazı ətrafdaki cimcidliğini bozub duraddı. Əsəd maşininin sürətini asla həydəb getib baraddı. Yol çıraqlarının küçlük nurları maşininin əynikidən kesib ötüb, onun közlərini iyiləşdirib etdi. Demisim o, nəçgülük cəbalı xizmət, uyqısızlıq onu xeylili hal sırtıb qoyğan idi. Əsəd tört koçu ağızıqı kəgəndə maşinini toxtutub közlərini uğul idi. O közünü içib aldı tərəbki qarşıqa, onun maşinisindən aldıdın qarı çapalıq birisi yalp qıplı ötüb getdi. Əsəd ətrafqa hayranlıq bilən qarqaş. Hey, əcəb tunuşta qo. Dəb derizinin əynikini çürdü. Dərizi əynikidən muzdək bir soğuk, maşini işçigi bozqıb kirdi. Əsəd bayqı qarı kiyimlik ötüb getkən tərəbki qardı. Dərvəqə bir adam ketib baraddı. Onun sürəti bəkli tez bolub, birdəmdəli qayıb boldı. Əsəd onun qapqarı uzun pəlto kiyvağan qumalıq turqını yadığı ilib, bir haza turub qaldı. Kəynindəki maşininin ənsiz signal verişi bilən Əsəd esini yığıb, yeşil çıraqın yanğalıqını görüb, maşinisini həydədi. O pat-pat arqısığa həm ətrafı qarab qoyub maqdı. Çünki o qatılını özünün ətrafıda paylab yürgəndə kes qıladdı. Əsəd özünün öyüba oturaq rayonu xikəldi. O maşinini amalıq saxlıq ucunan işini iç verişi ki həydəb, muvabıq bir cayıq toxtutub qoyub, öyüyə kirdi. Əsəd özü oltırvatqan oltıraq binağı kirib, öyünün aldığı kilib işikini çəkdi. İşik xeyli uzun çəkilgəndən kin içildi. Əsədnin ayalı Gülnisa əsnəgincə keçilik kimi bilən onun köz aldıdı peyda boldi. O Əsədni görüb, çırayıq külkü yügürdüm. Oy, Əsəd, bu siz mə? Qaytıb kəldəniz mə? O, xuşalıqıdın texi işçigi kirişki ülgürməgən Əsədki isildi. Əsəd onu yeni xucaqladı. Bolde, bugün sizge nemiş bolde. Burun sırt kışkı kesem bulaq isilmaydınız. Sizden ensirap bulmamdı, bilemsiz. Bu bir neç gün sizden bekle ensirap kaldım. Telefon orsam telefonunuz ulanmadı. Ya men keldim de bu haber mi koymadınız? Dedi kapığını türüp, Əsəd ayığını selip mehmanxanadaki yumşaq divanı özünü taşlap, yenik birini uxsındı da tekçi öyre halette özüge karab duran ayalığı karab. Keçirin. Həqiqətən sizə telefon qılışqı vaxt çıxıramadı. Xizmətinin besimi emini rastlılı alısırtıb qoydu. Dəxi bugün mükəmə idarə edib, bəzi xizmətlərini işləydikən. Bıraq ət yeni səpərgə çıxıdığan oxşaymə. Şunu keçi buluşıqı qarmay silərini köyəş əhvalını təb qoyay dəb gəldi. Gülnisa yenik uxsınıb, asta onun yenəq gelib, onun mörsünü muşluğaş. Sizgə bəhçi yapab oldu. Bırak bundaq özünüzü çarçıda varsanız, mən ənsirib qaldıkken mən şu. İş qısı yok. Kim beni bu kəsibini talıvasın dəbdikən? Əraz, ilyar ıxıldıma? O ıxılab qaldı. Mən sizini bügümü kəməydiğən oxşaydı dəbdi mən. Qorsqınız aşqandı, sizgi tamak birey. Boldi, mən idarda tamak yavağa. Bək keşbub gətdi, səl uyğum kilo otudu. Kırıp yataylı. Ula asta orundan turup, ojırs tərəpki mağdı.
Әсәт оғылының ғожырсығы кіріп пешанысын сөйіп ойғанден кейін, андын өзінің ғожырсығы кіріп, карватқы өзіні ташлап көзіні жүмді. Гүлниса елдішінің арғын чырайық қарап, оныңға артық кеп қығысымы кәмәді. О, Әсәтнің формасына салдырып, асқұшқы есіп қойып, аста оны еніғі келіп ятты. О, чырақны өчіріп, Әсәтнің сұс чырақ нұры түшіп тұрған ғамкен чырайық қарап қиял қапатты. Әсәт, мен растылы сіздің әнсіріп қалдың. Çokum ihtiyat kalın. Ben ve oğlumuz İlyar için bozumu özünüzü köpürek asıram. Gülnisa yoldaşının uç bağlıgan koyu kapkarı çaşlarını sildi. Əsəd hakikaten hargan bulup, şünçilik hatırcam hem tatlı uykuğu gərik boğan idi. Bugün Əsəd düşü de bir bağını köydü. O bağ arlap ketip etip, bağının arısıdaki baran astıda kapkarı çaşlarını taravatkan bir kızını köydü. Əsəd asta kız tarafı yakılıp geldi. Etrap tolımı cimcit bulup, etraptaki çivinle gizildiğen avazı Əsədnin koluğa kırıp durattı. Əsəd asta kızına yeni gikilip, onunla bir pes karap durdu. Kızının uzun, kapkara, pakırak çaşları yenik şamalda ləpənşi etdi. Kız beşin arka tarafki öyrü vaxın bulup, onun çırayını köygülü bulmadı. Əsəd kızını çakırdı. Yaxşım ses. Bırak kızcak onu kepege pərva kılmasının çaşlarını tara verdi. Əsəd kızını çağırıştan toxtab, asta kolunu apırıp, kızının çaşlarını qayrıdı. Bu çağda elək kız ləbbi de Əsəd tərəbki buruldu da, Əsədki vəhimilik tüstü qarab. Sən kim? Nemişki daim mini izdəb gelisən? Əsəd öz tərəbki burulğan kızının çırayını görüb, dərhal kolunu tatıp, içti kəyini kitacıdı. Bu dəl Əsədnin daim çüşüge kırdığan elək ayal idi. Əsəd onun mudhiş çaxnab durğan gözlərini qarab, putqolları titrəşki başladı və onun sualıqımı cavab bəməsdən aqsığı buruldu. Əsəd tez-tez qədəm bilən bağdan çıxıb getməkçi boldu. Bıraq o bağının işkini tapanmadı. O tolu yügürüb eğer pahalı qanmığanda, yəni heliq ayal turğan baran astığı kep doğdudu. O baran astıda heliq ayalının yoxluğunu görüb, ətrafı qardı. Bir çağda yenik şamal kilib, qeyb qızıl bir şayı onun qoluğu uçub düşdü. Əsəd şayığı qarab. Bu. Dəb doduqlab turışıqa üstü tərəbdən tümənləgən şayla çüb, onu kömüb qoyğılı taslı qaldı. Əsəd üstüdəki şaylanı bir tərəbkə taşlavatqına da, özdün 13 qədəm nerdə, qolada qeyb qızıl şayı tutup durğan eliq ayalını ködi. O, Əsədki qarab, yəni şu sözünü təkrarladı. Nemişqi mini izdəb kəldin? Eytə, nemişqi mini izdəb kəldin? Onun avazı barı-barı kulağını yargıdak derecede kopal hem vahşi çıkıvatattı. Əsəd kulağını çın etibilip gözlerini yumuvaldı. Bırak acayip sürlük avazla onun kalıp dünyasını lərzigi silip onun aramını koymadı. Əsəd bərdaşlıq verenmək qatlıq varqırap uyğunup getdi. Yok! O açıq tərlərini sürtüp özünün hocırsı diyat qalığını görüp könlü cayığı çüştü de yenik uxsindi. Əsəd ayalığı qardı. Gülnisa cimcid tatlı uxlab atadı. Əsəd tuyuqsuz hacatxan tərəbdən sunun şarqırğın avazını anlap tənlərini titrək bastı da asquşqı ilib qoyğan formasıdan tapancısını elib asta karvatdan düşdü. O, iki qolada tapancını məhkəm sıxımdab hacatxanın aldığı gəldi. Dərvəqə hacatxanının çırığı yeniq bulub işçidən avaz tevişlər kilab atadı. Əsəd ətrafı qarab qoyub işçidə. O qanda kirgendi. Acaba bu qatil olvas demez dur. Degen xiyalla bilen qolları biline bilinmez titirip geldi. O endi işike qol apırışığa işik içildi. Əsəd qoqqundun keynigi ne çıqadam da açıp geldi. Hacet xandın başqa birisi emez onun oğlu İlyar çıxıp geldi. Umu tapancı tutup durgan dadısını görüp sel çöçüp geldi. Əsəd İlyarını görüb, qoludaki tapancını yegi taşlıvadı da, yugürüb kepli oğlunu çın bağırıqı bastı. Sən bu keçidi Hacet xanıqa? O, kepini deyemmək oğlunu kucaklığınca köz eşi qıldı. O, əzəldin bunda qeysiyatı boğ baxmağan idi. O, öz sezimin sel eşip ketkəlikidin, oğluğu qoral tənləb qoyğunuğu sel bir aram boğan idi. İlyarımı qoqıp ketkəşke, artıq kep qılanmay qaldı. Ola bir haza şu halet turgan deyin ki, Əsəd oğlunu kötürüp, ojırsığa əkirip yatqızdı. Oğlu, dadısının kolunu çın tutu bilin. Dodo, sen kaçan kaçıp geldin? Seni böy sığındım.
dedi yığlamsırap. Asadmo oğlunun könlüge yığırşek payda qığınadı bir aram buluşqa başladı. O taqı oğlu uxluğanğa qadar onu pəpiləp yendi yatdı. Asad bir çağda səhərki yığın öz hocursığı çıxıb xiyal sürüp yatdı. Onun xiyal asmanını azap bulutlarının qara tumanları iskəncisiga ağan edi. O şüdü köygen ayağını xiyal qıldı. O özünün nemişki daim aşu ayağını çüşedigallıqını heç düşünemedi. Bu çüş birə belginin bir şartı mıdır? Yani helik şayi mi ba? Bu iki işinin öz ara çetişliği ba? En mühimi onu xiyali dünyaya başlayan aşu şayi. Demek şayini tekşürüş en mühim halka. Asad tan atarığı kadar gözünü yummadı. O seherdalı idarıga aldırıp ayali hem oğlunu mu uyğatmasın öyden çıxdı. Ve maşinisine heydap uttul idarıga geldi. İdarıgı kegende, idarı aldı da sakçıla aldıraş hizmet küçükken idi. O işkantısıgı kırıp, bir qatar materiallarını başlıkı tapşırıp berip, səpərge çıkış iltimasını elip, Əsqarının yatıqı kırdı. Əsqar yatıqı da yok idi. Ma əbləxni, oğla adamını gidesem səhər dırdırıp, nəyi getdi bu əbləx? Onun gibi tügümestilla, Əsqar əsnigin çıkırıp geldi. Başlayaq, səhər dırdı ki, lopsiz qo. Tünüyün aramını xeyli yaxşı lopsiz mu nime? Sultek, neyme ettiğinde cöyleysen? Tez tayarlıqını kal, bana məhz. Mən cöylümüdüm, mən tek toyqımıdım cuma, şu azıraq. O, Asad qarab sert hicaydı. Asad muştunu götürüm. Elibika, qarğandı toyqığın kege oxşaydı. Bu dedi, ahırlaşqanı sana yaxşıraq layıqdan birini tipep, toyuğunu qıp qoysaq boğadı. Vay, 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 yaxşı başlıq. Könlümdükini belə aldınız de. Bu nəsbasqan deyil o, qaçan mı ahırlaşa? Bolde, çıx kep kımay tayarlı kıp çıx. Mən başlıqdan yine kırıp çıxay. Beni maşında saxlap dur. Asad şundaq tapla, Asqarının yatıqıdan çıxıp getdi. Asqar karavetini yığıştırğaş, çamadındın bir neçkur qelin kiyimlerini bir xaltıq selip. Muşu soğuqtı səpərge çıxış, hakikaten bəkli eğir kedi vatudu. Dəb uhsınıp qoydu. O xaltıqı selip ağan qelin kiyimlerini kötürüp sırtıqı çıxdı və idarının acırtıp egen maşinanın arqısına xaltıdaki kiyimini taşlap qoyup, maşinığı çıxıp Asadını saxıldı. Asad mu ayal qamayıl idarıdan çıxıp geldi. O, maşini tərəbki kilavatqanda ərkin saxçı Asadın aldığı kilim. Anlısam, yeni səpərgi atlın dikən silə, siləgi amət diləymən. Dedi Asadın qolunu can sıxımdab. Deyil o da dexi ilgirləş bulmadı. Bu qitumu birə nətici bilən qaytıp gilişimgi taza iş işqilanmaya odı mən. Ərkin, Asadın ümitsizlik çıxıp durğan közürge qarab. Ondaq mı bop getməz? Əras, sana bir gəpini dəb birey. Av günü sana demezlikte az dolu sebep batdı. Emde demesem bu muğdak. Asad onun ağızıgı tikildi. Erkin bir neçini yötülüp etken denken etrafı karab koyup. Eylik gün men bilen turgan akam beni bir iş bilen izdep kaptıken. Kaysa akam? Eylik günü keşte sen onun maşinisinden etrafı da yetip kaptıken sen o. Yakında ölüp gitken eylik akamını davattı men. Haa, kendi sözle. Onun deyişçe, yakında bu yan onu birisi devamlı korkutamış. O özünün çükürü atkan ya ki onun işgalikini bilmeydikken. Şıkılıp bir ayal onu ketişsel avarı kıptıken. Şunu o menden mesle sorap kaptıken. Sen ne mi dedin? Onun kandak teklif fikir be adam. Ben onun kandak mesle bireleymen. Onun deyişçe, o çükürü atkan ya ki onun işgalikini mi bilmeydikken. Menimce, onun ölümü aşı ayal bile münasebetlik mi giyin deyemen. O sana o ayalının taqtı qıtığırlıq inek bir nesil demedi mi? Doğru. O ayalını bekli çıraylıq deydu. Bırak o ayal onu bekli korku tüvetipdi. Asad, özünün beşik kilovatkan külpətlerinin aşı öldürülgen adamla dünyası da yüzbəgəlikidin sel vahimi yızqıp kaldı. Acaba mənim bir günü uladık ölüp gitmem mi? Hey. Hey! Ne buldu sana? Ben bu diloda aşı ayalının kumallık nisbeti bek yukarı edip oylayma. Bırak o ayalının ızdırıkını kılış bekli ters. Eras, o yanı sana başka gep kımadı mı? O çüşüdük ögen ayalını tunum diken. Yak. Başka gep kımadı. Çüşüdük ögen ayalını tonamdı, tonumamdı. Ben bunu sorap bakmadım ben. O mağın bugün keştili yurtta kaytıdığalıkını etkan, andın hoşlaşıp ketip kalan. O şu günü keçi mağmakçı boğan bolsa,
Şehir sırtıdaki konu ambarga nemişke bağandı. O yıl uzun yıllık devlet yolu emez. Yönülüşümü karşı. Minancı o, uyege məqsətlik bağı. Ya ki məlum bir səbəblik uyege bağı. Bunması o keçidə onunğa ambarda nemba. Doğru, biz bir işini unutup kaptık. Nemişindeyse? Telefon. Onun telefonu. Nəhməydandan onun telefonu tepilmedi şundaq mı? Mən nəçirət onun telefonuna telefon kıldım. Telefon ulan de bırak aldığın adam yok. Nima? Muşundak iş bağma? Kene? Ondakta hazırla onun telefonuna telefon kıl. Əsəd ciddiyleşib Erkin ki buyruq tələb buzdu vaqırdı. Erkin mi koladaki telefonda ölüp getken heylika aksına telefonuna telefon kıldı. Əbsus bu kitim telefon etik çıxdı. Əsəd qayt-qayt uğruşunu etdi. Qayt-qayt nəcirət sınav baqan bosumu telefon yenili etik çıxdı. Əsəd Erkin ki qarab. Doğru. Biz onun telefonunu tepişimiz gerek. Telefon hatırısı onun ölüştüğün burun kimilen paranlaşkan hatırısı buluşu mutken. Telefonu çokum tepiş gerek. Erkin adaş, bu işini sana tapşıray. Sen çokum onun telefonunu tap. Tepifli mağın haber kıl. Bu yada kandak kumalık ahval bayı kalsa mağın telefon kıl. Makul adaş, sen bu yakşı netice bilen kaytıp gel. Ula bir bilen hoşluş mu yanaştı? Əsəd maşinağı çıkıp əskarı ki karab. Qeyni mağaylı.